Sosyal şəbəkələrdə intim videosu ilə gündəm olan keçmiş ömürlük məhkum Şəmsi Səmədzadənin qardaşı Niyazi Səmədzadə məsələ ilə bağlı açıqlama verib. RTV-nin məlumatına görə, o Pravda Aza müsahibəsində bildirib ki, yayılan görüntülər montajdır. Stat, mən nə deyə bilərəm? Hər bir insanın öz fikri, öz ağzı var. Hər kəs ağzına yiyəli etsə daha məsləhətli olar. Həqiqətən də video montajdır. Hüquq mühafizə orqanları da artıq bu haqda məlumatlıdırlar. Kim edib, niyə edib, hansı səbəbə edibsə öz cəzasını alacaq. Statın sonu. O həmçinin videonu yayan şəxsin kimliyindən xəbərdar olduqlarını deyib. Niyazi Səmədzadə bildirib ki, qardaşının əlavə açıqlama verməsinə ehtiyac yoxdur. Qeyd edək ki, 2000-ci ildə ömürlük həbs cəzasına məhkum edilən Şəmsi Səmədzadə həmin dövrdə tanınmış sahibkar olub. O bu il mayın 27-sində azadlığa buraxılıb.